Güclü külək paytaxta fəsadsız ötüşmüyüb. Binəqədi rayonunda yerləşən avtoyuma məntəqəsinin divarı uçub. Sakinlər deyir ki, 8 maşına ciddi ziyan dəyib. Hasar qəzalı şəraitdə olub. Külək hasarı aşırdıb maşınların üstünə. 8 dənə maşına ziyan dəyib ciddi. Yəni, gözlə gördüyümüz qədər 100 min manata yaxın yəni, zərər dəyib. Qara maşın mənimdir, yəni tam yararsız hala düşüb maşınım. Müraciət eləmişəm, 102-yə də, 112-yə də müraciət eləmişəm. Sığorta bunlara baxmır.